O sadəlik hər bir xanımımıza yaraşır. Eləcə də sizə, Nurali xanım, bunu deməliydim. Və bugünkü sizin, bax, müəyyən biz bayaq söhbət elədik ki, sizin qarşıda gözəl planlarınız var, layihələriniz var və siz bir çox yerlərdə işləmişsiniz və hər yerdə də öz hörmətinizi qazanmışsınız. Təşəkkür edirəm. Gələcək, bax, bu planlarınızdan, layihələrinizdən danışın. Nə kimi işlər görmək planlarınızda var? Gələcək işlərimizdə mən hal-hazırda 2 saylı texniki humanitar elmlər liseyi Həbib bəy Mahmud Bəyov adına texniki humanitar elmlər liseyində tədris işləri üzrə müavinəm. Çox gözəl kollektivimiz var. Belə bir deyim var, deyir, xoşbəxt o kəsdir ki, səhər işinə, axşam evinə tələsir. Doğrudan da gözəl bir kollektivlə bir yerdə işləyirik. Və bayaqlarım, siz arzu ilə, istəklə bağlı sual verəndə, qulaq falına çıxmaqla bağlı, onu qeyd etmək istəyirəm ki, artıq 3 ildir ki, bizim deməli əskərə xatirə kitabı layihəmiz var, o həyata keçirilir. Bu əskərlərimizin asudə vaxtının səmərəli keçirilməsi üçün həyata keçirilir. Onların vətənpərvər ruhlarının daha yüksək olması üçün həyata keçirilir. Və şagirdlərimizin onlarla ünsiyyətdə olması, birbaşa kitablara onların öz arzu istəklərini yazmaları, qabaq əskərə məktub var idi, indi də var, o layihələr də həyata keçirilir. Hətta bizim şagirdlərimizdən biri müsahibəsində qeyd etdi ki, bilmək olmaz, bəlkə də zaman gələcək. Mən əskəri xidməti dövrümdə o kitablarla rastlaşacağım ki, hansı ki mən bu günlərimi, öz arzularımı, öz istəklərimi o kitablara qeyd eləyib, əskərə xatirə olaraq yola salıram. Və bizim bu yaxınlarda da Azərbaycan Alpaqut Federasiyasının və eyni zamanda 2 Sal Texniki Humanitar Elmlər Liseyinin və digər təşkilat qurumların dəstəyi ilə bizim onlarla görüşümüz keçirildi. Biz çərşənbə tonqalımız orada qaladıq, əskər zabitlərlə görüşdük, şagirdlərimiz, müəllim heyəti, valideynlər və oradakı həqiqətən də gördükləri texniki əskərlərin yaşayış tərzi, texniki baza, qidalanma üsulları, qidalanmaları, hər bir şeylə valideyn olaraq da sırf rahat olurdu ki, gələcəkdə onların övladları hərbi hissələrdə rahatlıqla Azərbaycanın bütövlüyü uğrunda xidmətlərini uğurla başa vuracaqlar, uğurla göstərəcəklər. Və biz Allah qoysa, inşallah, bayaqlarım Ayaz müəllim qeyd elədi, bəli, bu artıq ənənə halını alıb, silsiləvi tədbirlərimiz həyata keçirilir. Bu yaxınlarda aprelin 2-sində aprel döyüşlərinin il dönümü qeyd olunacaq. Aprel zəfəri də bizim xalqımızı, millətimizin bir daha həmrəyliyini qeyd etdi, bir daha həmrəyliyini vurğuladı ki, bizim xalqımız öz müstəqilliyini daim qoruyacaq və bizim müstəqilliyimiz dönməzdir, əbədidir. Yəni ki, belə, inşallah aprelin 2-sində biz yenidən Cocuq Mərcanlıya, Füzuliyə, Cəbrayıla və Lələtəpə yüksəkliyinə ziyarətimiz olacaq və mən buradan bir də onu qeyd etmək istəyirəm ki, bizim üçün ən ali, ən uca zirvə şəhidlik zirvəsidir. Biz orada şəhid ailələrimizlə də görüşdük. Buradan bir daha şəhid ailələri qarşıdan gələn Novruz bayramı münasibəti ilə təbrik edirəm və onların qarşısında bir ana kimi, bir Azərbaycan övladı kimi baş əyirəm ki, onlar elə vətənpərvər övladlar yetişdiriblər və bugünkü gün onların övladlarının dəsti xətti, qəhrəmanlıq şücayəti bizim övladlarımız üçün bir bariz nümunədir. Bizim tədbirlərimizdə, yəni biz daima onlara çalışırıq ki, diqqət qayğı göstərək. Görüşlərimiz keçirilir onlarla, onların qarşıdan gələn bayramlarını təbrik edirəm övladlarına, ailələrinə can sağlığı, uzun ömür, xoşbəxtlik, firavan, qələbə və zəfər arzulayıram ki, üç rəngli bayrağımız, ay ulduzlu bayrağımız qoy, necə ki, bugünkü gün Lələtəpə zirvəsində dalğalanır, Laçında, Xankəndində, Şuşada, Kəlbəcər zirvəsində dalğalansın inşallah.